biz sizə davam edirik hörmətli tamaşaçılar. Bəli əziz tamaşaçılarımız. Nəzərinizə çatdıraq ki, bu aydan etibarən pensiyalarda bir dəyişikliklər olacaq. Deyilənə görə artım olması müşahidə olunacaq. Maraqlıdır ki, artım kimlərə şamil olunacaq, nə dərəcədə artım olacaq, hansı şərtlərlə olacaq? Bizim üçün bu haqda Məhəmməd Əli maraqlı bir sujet hazırlayıb, hal-hazırda öyrənəcəyik. Ötən həftədən verilən sərəncamla bütün növ pensiyalar indeksləşdirilərək 14,7% artırıldı. Yanvar ayı üçün hesablanmış artım fevral ayında artım birlikdə ödəniləcək və nəticədə pensiyacılar fevral ayında yanvar ayının artırılmış məbləğini də ala biləcəklər. Məsələn, şəxsin pensiyası 400 manatdırsa, bu məbləğ cari il yanvarın 1-dən 14,7%, yəni 58 manat 80 qəpik artırılmaqla 458 manat 80 qəpiyə çatdırılacaq. Yanvar ayının 58 manat 80 qəpik artımı da fevral ayında veriləcək. Ümumiyyətlə, bu artımlar bütün növ pensiyalar qeyd olunduğuna görə 2023-cü ilin 1 yanvar tarixinə dək təyin edilmiş, yəni qulluq stajına görə əlavələr alan şəxslərə də, ümumi əsaslarla pensiya alan şəxslərimizə şamil olunacaqdır. Yeni qanunla bu ilin əvvəlindən pensiya artımı sayəsində vahid indeksasiya metoduna keçirilməsi hər il indeksləşdirilmə əsasında pensiya artımının ilk dəfə olaraq bütün növ pensiyalara şamil olunmasına imkan verib. Əvvəlki illərdən fərqi nə idi? Əvvəlki illərdən fərqi ondan ibarət idi ki, ötən il hökumət inflyasiyanın neqativ təsirini nəzərə alaraq əhaliyə pensionerlərə 200 manat 4 dənə bərabər şəkildə rüblük 50 manat pul ödədi. İndi o yardım şəklində verilmişdi, amma indi bölünərək pensionerlərin baza pensiyasına əlavə olunacaq. Yəni bu da indeksasiya məbləğində iştirak edəcək. Beləliklə, hazırki artım həm ümumi əsaslarla pensiya təyin olunmuş, həm də qulluq stajına görə əlavə alan pensiyaçılara, pensiyaçı hərbi qulluqçular, hüquq mühafizə orqanları əməkdaşları və başqalarına da şamil olunacaqdır. Pensiyaların indeksləşdirilərək artırılması bir daha onu nümayiş etdirdi ki, əhalinin rifahının yaxşılaşdırılması istiqamətində addımlar sistemli və davamlı xarakterlidir. Məsələn, 2022-ci ildə ayda 800 manat pensiya və onun 10% miqdarında, yəni 80 manat maddi yardım almış hərbi qulluqçunun pensiya tərkibinə bu ilin əvvəlində həmin 80 manat da daxil edilib və yaranan 880 manat pensiya məbləği bu dəfə indeksləşdirilərək 14,7%, yəni 129 manat 36 qəpik artırılmaqla 1009 manat 36 qəpiyə yüksəlir. Bu da onun üçün edilir ki, insanların pensiya kapitalına yığılan nominal məbləğ inflyasiyanın təsiri altında öz dəyərini itirməsin. Yəni, inflyasiya təsiri qədər hökumət pensiya kapitalını artırır və bu da imkan verəcək ki, şəxs 65 yaşında pensiyaya çıxanda artıq onun pensiyası tutumlu olacaq, əhəmiyyətli olacaq və alış qabiliyyətli olacaq. Bu da əmək müqaviləsi əsasında işləyən şəxslərin fərdi hesablarındakı pensiya kapitalının təkcə hər ay onların əmək haqlarından sosial sığorta ayırmaları ilə deyil, həmçinin hər ilin əvvəlində dövlət tərəfindən indeksləşdirilmə əsasında da mütəmadi artmaqda olduğunu göstərir. Pensiyaların indeksləşdirilərək artırılması elektron sistem üzərindən avtomatik şəraitdə həyata keçiriləcək. Ona görə də hər hansı bir sənəd təqdim və yaxud da müraciət etməyə ehtiyac yoxdur.